Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Salam əziz izləyicilər, salam əziz dostlar, xoş gördük. Və bugünkü söhbətimizin, bugünkü proqramımızın əziz qonağı, hamınızın gözəl tanıdığı insan, Qafqaz üzrə böyük mütəxəssis, jurnalist dostumuz, analitik, siyasi icmalçı, ümumiyyətlə bizim axsaqqalımız Orhan Həcmətidir. Orhan qardaş, Allahın salamı olsun sizə. Salamun aleykum, mən sizi salamlayıram. Müsəlman bacı qardaşlarımız, tamam izləyənləri, hamısını salamlayıram. Əziz tanışlarımızı, əziz Azərbaycanlı qardaşlarımızı, hamısını salamlayıram. Rusiyadakı olan qardaşlarımızı, bacılarımızı. Bu məhərrəmlik günlərindəyik. Arzulayıram ki, hamısına qismət olsun bu günlər. Ərbəyin yürüyüşləri başlayıbdır. Ərbəyin İmam Hüseynin hərəminə tərəf, hər tərəfdən axınır bu cəmiyyət axınıdır. Bizlərə də qismət eləsin, sizlərə də qismət eləsin. Hamımız o yürüyüşdə iştirak eləyə bilək. O abı havanı, o mənəvi abı havanı duya bilək. İnşallah ki, xidmət istəyir. Çox sağ olun. İmam Hüseynin Ərbəyində iştirak eləmək üçün bizim hamımızın arzusu var. Allah hamıya qismət eləsin. Borhan qardaş, bizim sizinlə görüşümüz elə bir vaxta düşüb ki, o ilk əvvəl o sualı mən sizə vermək istəyirəm. İran-İsrail qarşı durması artıq elə bir həddə çatıb ki, İsrail bütün qırmızı xəttləri tapdalayıb. Və artıq gəlib İranın daxilində, İranın əziz qonaqlarına təcavüz edib. İndi biz birazdan o suala da qayıdarıq. Sadəcə olaraq istərdim ki, soruşam ki, İran, İsrail qarşı durmasında nələr gözlənilir? Bu sual mənim sualım deyil. Mən bunu başqa şəxslərə də vermişəm. Mənə bu sualı tamaşaçılar verir ki, mən də onu sizdən soruşuram və xahiş edirəm, mümkünsə bizi cavablandırın. Buyurun. Bismillahirrahmanirrahim. Bu qarşı durmada bu labuddur, yəni gedişat bunu labud eləmişdi və indi bu sinus rejimin son hərəkəti, bu çox məcnun, cununvar hərəkəti, divanə hərəkəti də buna bir zəmin yaratdı. Necə ki, İmam Xamenei'nin o müraciətində də oldu şəhid İsmail Həniyyənin şəhadəti münasibəti ilə. Orada vurğuladı ki, İsrail bu divanə hərəkəti ilə özünü cəzalandırmağa bir zəmin yaradıbdı. Biz də İranda mütləq bunun yəni xunxahı olacaqdı. Bizim əziz qonağımızı öz ölkəmizdə, öz evimizin içində qətlə yetiriblər, terror ediblər. Və bunun cavabı olacaqdır. İndi bu cavabdan nə gözlənilir? Biz baxaq bu birinci vədi sadiq əməliyyatının nəticələrinə. Birinci vədi sadiq əməliyyatında İran yəni uzun illərdən sonra İsrailə belə bir cavab verdi ki, heç onun cavabını heç cürə qaytara bilmədilər. Heç sözün də sala bilmədilər. Açıb ağarda da bilmədilər. Gördünüz nə qədər senzuraya məruz qoydular ki, nəsə heç kəs yəni İsrailin içindən kənar bilməsin, amma da indiki zamanədə onu gizlətmək də olmur. Yəni indi bu son günlərdə bu bir iki həftə ərzində ki, bu yəni terrorun günündən keçibdi bu günlər ərzində İsrail tamam vəhşət içindədir. Yəni onun başçılarından tutmuş adicə oradakı sıravı sinistlər ki, dolaşırdılar küçələrdə. İndi elə bil ərvah bir şəhərinə bənzəyir İsrailin müxtəlif yerləri qorxu içindədirlər. Mütləq bunun ikinci vədi sadiqində adlandırsa daha yaxşı olar. Bu ikinci əməliyyatda bunun bir yəni bariz nəticəsi, gözləntisi budur ki, İsrailin bu qorxusu, bu məhvə doğru hərəkəti qat-qat yəni sürətlənəcəkdir və bunun şahidi olacaq. Onsuz da İsrailin məhvə doğru hərəkəti başlayıb neçə illərdir. Yəni, heç mən cavanlıq
illərimi yada salım ki, onda heç təsəvvür eləmək olmurdu ki, bir gün Fələstinlilər ayağa qalxıb bu cür İsrail kimi, bu cür dalında Amerika kimi, İngiltərə, bütün qərb dünyası, NATO dayanıbdır. Onu bu cür diz çökdürməyə məcbur eləyəcəklər. Əslində, bu günlər İsrail diz çöküb. Yəni, belə bir vəziyyətdədir. Son günlərdə baxın, görün, nə törətdi. Yəni, o Tavin mədrəsəsinə ki, onun namazxanasına ki, bu cür raket atdılar, insanları, uşaqları orada bu cür qətlam elədilər. Həmən Yezidin hərəkətləridir. Mən həmən Yahya Sinvarın sözünü burada təkrarlamaq istəyirəm ki, mütləq Kərbəla yolu yəni başlayıbdır, Aşura günü təkrarlanmaq üzrədir və bunun da nəticəsi Yezidin o Aşura günündən sonra neçə il davam elədi onun hakimiyyəti? Cəmi 2-3 il. İsrailin indi vəziyyəti belə bir vəziyyətdədir. Yəni Qəzzədə olan vəziyyətə baxsaq, İsrailin bu yəni bir tərəfdən də özünü bu cür divanə olubdur, başını itiribdi. İranla da gətirib Allaha şükür, yəni gətirdi, özünü bu məhləkəyə saldı. Bunu hələ təsəvvür eləmək olmurdu. Yəni qaçırdılar bu məsələdən ki, bir gün İranla qarşı durma yaranmasın. Bu da özləri elədilər, öz axmaqlıqları ilə, əbləhlikləri ilə bu işi elədilər və İranla qarşı durması mütləq İranın, yəni İsrailin o məhvə yaxınlaşmasının yəni bir nəvid bəxşidir. İnşallah ki, bunu görəcəyik bu əməliyyatda. Bilirsiniz, Orhan qardaş, bizim üçün, şəxsən mənim üçün İranın dövlətçiliyi çox önəmlidir. Ona görə ki, bir ona görə yox ki, İran mənim tarixi vətənimdir. Ümumiyyətlə, İran regionda termometr rolunu oynayan bir ölkədir. Yəni, İran İslam aləmində. Niyə görə Ruslar çox hörmətliyir İrana? Onlar bilir ki, Şərq aləmində İranın sözü önəmlidir və hamı ona ehtiram göstərir. Çox belə maraqlı hal olan odur ki, bu Amerika nəyə görə bu məsələdə, İsrail-İran məsələsində öz hərbi gəmilərini işə saldı. Yəni, o hərbi gəmiləri, məncə səhv eləmirəmsə, Hörmüzdə yerləşdirib. Haradasa. Hörmüzdə yerləşdirə bilməzlər. Hörmüz və Fars körfəzi artıq İranın nəzarəti altındadır. Hörmüzdən də yəni keçidə icazə verir İran. Onun hərbi gəmiləri də gedib gələ bilirlər. İndi neft o gəmiləri də gedirlər, başqa gəmilər də. Ancaq ay Hörmüzdə yəni yerləşdirdik. Bunlar boş sözlərdir, yəni təbliğatdadır. Amerikanın indi Fars körfəzində qaçmış vəziyyətindədir. 20 il bundan qabağından təsəvvür eləmək olmaz. Ya İran-İraq müharibəsi zamanında onda da yerləşdirmişdilər, İranı hədələyirdilər. Onda İranın hələ çox zəif vəxti idi. Əlan indiki İran, bu 20 il bundan qabaqki İran, 30 il bundan qabaqki İran deyil. Yəni, İran düzdür, tarixi cəhətdən oturuşmuş bir ölkədir, dövlətdir. Dünyanın ən qədim yeganə ölkəsidir. Yəni, tarixdə heç bir belə ölkə yoxdur. Yəni, bəzən Yunanıstanla müqayisə edirlər. Yunanıstan da indi o zaman qalmış, yəni indiki İrandan qabili müqayisə bir vəziyyətdə deyil. İran ən qədim ölkədir, buyurduğunuz kimi və xoşbəxtlikdən o yeni dirçəlmə dövrünü başlayıbdır. Yeni o farzda deyirik təmədduni nevini İslami, yeni İslam, İran sivilizasiyasının dövranı başlayıbdır və bu dövran da indi bu Amerikanın gəmi göndərməsi ilə, İsrailin bu cür terrorçuluğu ilə, yəni bunlarla zərbə alan bir fenomen deyil. Yəni, böyük bir fenomendir, dünyada başlayıbdır və inşallah bunun idaməsi olacaqdır. Amerikalılar da bu cür hədələri çox olubdur. İranın, deyirəm, İslam inqilabından sonra xob, təzə bir hələ dövlət başladı, yəni o bir hökumət ki, heç dayaqları yoxdur, o Qərbə, Amerika asılı hökumət qaçıb getmişdi, şah rejimi dağılmışdı. Təzə bir cücərirdi də bu. Bəli, bəli. İmam Xomeyni vaxtında.
o zamanlardan başlayıbdı, sanksiyaların başlayıbdı və pis hədələr olubdu. Yəni Təbəs səhrasında bilavasitə hücumu olubdu İrana. Onda Allah özü qarşısına aldı. Təbəsdə onların o təyyarələri nə cür darmadağın oldular. Onu biz deyə bilmərik. Bu indi İslam inqilabı, bu İslam Cümhuri İslamı onun pozun verə bilməz, amma Allah elə bu Cümhuri İslamiyə görə həmən hadisəni törətdi Amerika ki, orada onların təyyarələri heç kəs bilmədən o cür darmadağın oldular. Amma ondan sonraki illərdə, müharibə illərində, o Saddam rejimi ilə müharibə illərində, onda bilavasitə Amerika İranla müharibəyə girirdi. Yəni bizim gəmiləri vurdular, bizim o neft platformalarımızı vurdular və belə bir vəziyyətlərdə də olubdur. İndiki İran o zamanki da İranda deyil. Yəni Ay Xameneyi dedi, Bezenderov İranı qutarıbdı. Vurdun, yiyəcəksən. Bezenderov deyirik, o vurqaç. Vurqaç dövranı qutarıbdı. Yəni, Amerikalılar o zaman vurub qaçırdılar. Amma da indi vurub qaça bilməyəcəklər. İndi İran özü var, Yəmən var, Hezbollah, Lübnan var, İraqdakı qardaşlarımız var. Yəni, sizin kimin qardaşlarımız Rusiyada var. Yəni, Azərbaycan Respublikası çox təəssüflə Siyonist istilasına düşübdü. Orada belə elə sizin kimin iqidlər vardı. Hələ də o cür belə zindan kimin ölkədə İqidlər vardı. Onlar hamısı hərəkəti keçə bilərlər. Çox mən istərdim ki, sualları verim. Siz elə o sualı verməmiş bəzi sözlərin cavablarını, sualların cavablarını verdiniz. Demək, Amerika İran üçün heç bir qorxu, yəni İran çəkinmir ondan. Əlbəttə ki, heç nə də elə bilməz. Bu bizə aydındır. İndi yəni, bunu mən bir izahını da verim. Mən üçün həm xaricdə belə bir vəziyyətlər yarananda olmuşam, xüsusilə məsələn Bakıda olanda. Onda da belə bir vəziyyətlər yaranmışdı. İran yaduza gəlsə, İngiltərənin o hərbçilərini yaxaladı, onları çatmışdı. Onda bizim vacı qardaşlarımız Azərbaycanda, Bakıda vahimiyyə düşmüşdür ki, vay, niyə İran belə eləyibdi? İngiltərə, Amerika birdən hücuma keçəcəklər, İranı nabud eləyəcəklər. Onda biz oranın vəziyyətini gördük. Yəni, xaricdən Amerika qorxusu çoxdur. Amma biz hələn İranın içində, biz Tehran içində hər gün, yəni bu məsələ vardır da, yəni İran İsrailə hücum eləyəcəkdir, onun reaksiyası da ola bilər. İranın içində, Tehranda, başqa yerlərdə belə bir vahimə yoxdur. Xalq arasında belə bir təşviş yoxdur ki, biz həmlə elədik, İsrail nə qələt eləyəcək onun müqabilində, nə cavab verəcəkdir. Amma xaricdə baxanda, məsələn, Türkiyədə olmuşam belə bir böhranlar yarananda. Türklər yaman, məsələn, nigarançılıq içində olurlar ki, vay, birdən İsraildə, Amerikadə, İrana cavab versə nə olacaq? Amma bu bizdə yoxdur, xoşbəxtlikdən. Yəni, o psixoloji cəhətdən də çox hazırlıq vardı İranın özündə, nəinki hökumətdə, xalqın içində də. Sıravı xalq bilir, vəziyyət nə cür olacaqdır. Əgər müharibə də olsa, vəziyyəti indidəndən onun o perspektivlərin yaxşı görürlər, bilirlər ki, İranı orada ciddi zərbə dəyə bilməz. İndi elə biləyərlər, bəzi yerləri bombardıman eləyələr ki, bunun qarşılığını da alacaqlar. Ancaq o bombardımanlarla İranın əsaslarına, İran hökumətinin bu İslami qurulur ki, burada çox oturuşmuş vəziyyətdə bunun əsaslarına bir yəni ciddi zərbə vura bilməzlər. Yox, mən bilirəm, mən İranda hətta çox insanlarla söhbət eləmişəm. Bəzi hətta insanlar var, məsələn, necə deyərlər, inqilabın tərəfdarı deyirlər. Amma İran, vətən, torpaq məsələsi ortaya gəlir, biz canımız qurbandırız İranımıza. Yəni, onlarda İranda belədir. Milliyyətindən, dilindən, irqindən asılı olmayaraq, hamısı İranlılar öz vətəni uğrunda şəhid olmağa hazırdırlar. Bu var. Nəhlən, bu vəziyyətdə bu İsrailin bir axmaqlığı, yəni bunlar elə İran barəsində araşdırma mərkəzləri açıblar. Yəni, amma bunu anlaya bilmədilər ki, sən İranın qonağını vırsan, orada o qonağı vırmaqla, terror eləməklə nəinki inqilabçıları, qeyri-inqilabçıları, zidd-inqilabçıları, bəzən görürsən ki, heç cürə yəni bu quruluşundan düz deməyənləri, onları da səfərbər elədi, gətirdi Şəhid İsmail Həniyyənin o təşhi mərasimində iştirak elədilər.
Yəni bunu bizim düşmənlərimiz Allaha şükür axmaqlardan yaranıbdır. İmam Sadıqdan hədisdir. Anlamırlar, anlamayacaqlar. Özləri bir hərəkətə keçdilər ki, İranın bütün xalqını bir də birləşdirdilər və qonaq məsələsidir. İranlının qonağın öldürübsən. Onun mütləq cavabını alacaqsan və mütləq özü öldürəcək. Maraqlı olan hallardan biri də odur ki, Cənab Pezeşkiyanın, yəni İranın yeni seçilmiş prezidentinin xalq ona səs verdiyi, onu seçdiyi, onun inaqurasiya məclisinə gələn, mərasiminə gələn İsmail Həniyyə şəhid edildi. Və biz açıqlamalarda gördük ki, onun haqqında cürbəcür versiyalar var və versiyaların birində də dəqiq hələ bizdə məlumat yoxdur, amma məlumatlardan biri də odur ki, o işi görən adamlardan biri də cibində tutulub, yəni o sepah ya qoşunlarının üzvü olduğu, yəni özünüz bilirsiniz də, yalandan özünə sənəd düzəldibmiş, nə edibmiş, bilmirəm. Ya o həm Azərbaycan, həm də İsrail vətəndaşıdır. Və bundan sonra da bir məlumat da oxudum, bilmirəm bu nə qədərdir. Ona görə mən bunları sizdən soruşmalıyam, sizdə olan məlumat çox dəqiqdir. Bir məlumat da odur ki, yeni seçilmiş prezident Pezeşkiyan, Məsud Pezeşkiyan deyib ki, Azərbaycanda, İsrailin Azərbaycanda olan nahiyələrini vurmaq lazımdır. Bilmirəm bunu deyib ya yox, amma məlumat mənə rast gəldi, nə qədər doğrudur. Bunu Azərbaycan tərəfi də yayır. Rus dilində də bu məlumatlar var idi. Buyurun, bu barədə bizə, bu iki sual barədə bizə bəzi cavabları mümkün saydığınız qədər verin. Birinci məlumat xəbis, yəni İsraillərin özünün uydurmuş məlumatı idi ki, özləri, yəni Azərbaycanı pis vəziyyətə salmaq üçün Azərbaycana bir tərəfdən strateji müttəfiq deyirlər. Bir tərəfdən belə bir dezinformasiyalarla, belə bir yalan məlumatların yayması ilə özləri Azərbaycana pis vəziyyətə, onu çıxılmaz vəziyyətə salmaq istəyirlər. Heç olmasa təbliğatda, heç olmasa mediada. O şəxsin ki, adını çəkmişdilər, indi bir uydurma bir adıdır ki, Azərbaycanlı, İsrailli bir şəxs olubdur. Belə bir ad da uydurmuşdular ki, sonra həməni özləri etiraf elədilər İsrail mediası ki, ağa biz bunu özümüz uydurmuşduq. Ki, lağa qoyaq bəzi mediyaları, bəzi İrançı mediyaları ki, onlar da götürüb bunu bir yəni həqiqi məlumat kimi yaysınlar, biz indi sonradan ona görə bilək. Yəni, İsrailin, siyonistlərin xəbis mahiyyətini özləri öz bu cür hərəkətləri ilə etiraf eləyirlər. Biz dezinformasiya yayanıq, biz yəni xalqları alladanıq. Belə bir zad var idi. Yəni, o birincisi idi. İkincisi, bu xəbis İngilisin Telegraf qəzetində gedən türkçülərin biri yazmışdı o məqaləni ki, Pezeşkiyanın adından ki, bəli, Pezeşkiyan da deyibdi, İsrailin öz içində hədəfləri vurmayaq, İsrailin Azərbaycan Respublikasında olan hədəfləri vuraq. Bu da o uydurma idi ki, yəni xəbis Telegraf, xəbis İngilis, biz İngilisin xəbisliyini hamıdan yaxşı bilirik. Yəni İrana bu cür xəbisliklərlə, bu cür bəd şeytani informasiya yalanlarla çoxlar zərbələr vuribdir. İkincisi də bu idi. Bəli, bunu Ay Pezeşkiyan deməyibdi. Harda İsrailin hədəflərinə zərbə var. Əlbəttə, bu təbii bir şeydir ki, İran özünü məhdudlaşdırmayacaqdır. Məncə də məhdudlaşdırmamalıdır. Ki, İsrailin hər yerdə hədəfi var. İndi bizim qulağımızın dibində Azərbaycan Respublikasında gətiribdi, orada qurğular qurubdu. O da bizə hədəfdir. Elə orada İsrailin ixtiyarına verildi. Necə ki, Filistin işgal olunmuş, Filistin çox təəssüflə düşübdü. İsrailin siyonistlərin ixtiyarına Azərbaycan da düşübdü. Ancaq bunu Ay Pezeşkiyanın təklifi deyil, bu İngilisin təklifidir. Qəzetdə də, Telegrafda da, o İngilisin qəzetidir, orada da türkçülərin qələmi ilə yazıblar. Yəni biz bu iki dənə etirafa burada rast gəlirik. Birinci, İngilislərin öz xəbisliklərinə, yalancılıqlarına etirafıdır. İkincisi, bu türkçülərin necə İngilis əlində alət olmalarıdır. Ondan məqalə yalan verirlər, yazdırırlar Telegrafda.
Yaxşılığı da bu oldu ki, öz qəzetlərində, öz İngilisin adını daşıyan qəzetdə bunu yaydılar. Bilindi ki, İngilis bu xəbis antürkizm cərəyanının dalında, əsas onun dayağı İngilisdir. Bunların yaydığı məlumatlardır bunlar. Bunlar həqiqi məlumatlar deyillər. Yəni bunlara inanmaq lazımdır. Ancaq bunları yayıb ifşa eləmək lazımdır. Bəli, İngilisin teleqrafı türkçü bir yazarın məqaləsində belə bir yazdı. Bəs bu həm yalandır, həm İngilisin o xəbis mahiyyətini üzə çıxarır. İsraillər belə bir məlumat yaydılar ki, Azərbaycanlı İsrail bir şəxs tutulub İranda. Onun adı, indi o kəlləmə yadımdan çıxıbdır. Onu da ironi ilə bir ad qoymuşdu ona da. Onu da sonradan özləri etiraf elədilər ki, xeyr, belə bir ad heç yahudilikdə yoxdur. Bunu biz uydurmuşduq ki, lağa qoyaq medianı, İrançı medianı lağa qoyaq. Yəni belə bir vəziyyətlər idi. Ciddi araşdırmalar gedir. Biz fəqət Sipahın rəsmi məlumatlarını gözləyirik. Ondan kənar indi qeyri-rəsmi məlumat bəzən də düz də ola bilər. Yəni düz olmayan məlumat da çoxdur. Ona görə gözümüzü dikmişik Sipahın öz bəyanatına və bizim rəsmi televiziyamızdan gedən məlumatlara, onların əsasında fikir bildirəcəyik inşallah. Və bu da mütləqdir. Yəni İsrailə İranın zərbə vurması mütləqdir. Buna İmam Xameneyi sirahətlə deyibdir, Sipahın komandanları sirahətlə deyib, ərtəşin komandanları sirahətlə deyirlər. Xalqın tələbidir, İran xalqının tələbidir, hər bir təbəqənin tələbidir. Bu olacaqdır, İsrailə zərbə vurulacaqdır. Ancaq belə bu yalançı məlumatların yayması da İranı daha, yəni İranın o qərarına təsir eləyən bir qərardır. Yəni İranda çox xoşbəxtlikdən belə bir huşyar, belə bir ağıllı, həqiqətən ağıllı sistem qurulubdur və bunu anlada bilmirlər İsraillər, Amerikalılar. Yəni anlada bilsəydilər, çoxlu indi bizim bu hərbi qarşı durmamızdan çox media qarşı durmamız, bu psixologiya qarşı durmamız qat-qat güclüdür də Amerika ilə, İngilislərlə, Çinlilərlə. Bunda indiyə qədər yəni İrana ciddi zərbələr vura bilməyiblər. İndi bu cür məlumatlarla bir qədər indi təşvişə salırlar, bəzən xalqın o fikrin yayındırırlar və məşğul saxlayırlar da. Yəni məşğul saxlamaq üçün onu da qısa müddətdə ya ondan yararlana bilərlər. Belə bir yalan məlumatlardan başqa təsiri və ərzişi, dəyəri yoxdur. İndi də Türkiyə barəsində istəyirəm soruşum ki, Fələstinlə hər şey aydındır. Fələstində Yahya Sinvar gəldi. Rəhmətlik Həniyyənin yerinə. Yahya Sinvar bir az da bizə, necə deyənlər, mübariz bir insandır. Hərçənd ki, onların arasında yenə də ən demokratik fikirli, yumuşaq fikirli Rəhməti Həniyyə idi. Onlar elə bilirlər ki, Həniyyəni öldürməklə yaxşı insan, yəni onlardan da, ondan da, amma ondan da radikal və belə İslamçı bir insan gəldi. Allah onu müvəffəq eləsin. Allah bu müqaviməti inşallah biraz da gücləndirsin. Bilirsiniz, bu Türkiyə, biz Türkiyə bizim üçün nə qədər də yaxın olsa, bir o qədər də elə bilir ki, uzaqdır, uzaqdır ona elə ki, NATO-nun üzvüdür. Amma nə qədər də olsa Türkiyə bizim üçün əzizdir, yaxındır, bizim orada soydaşlarımız, dostlarımız, müsəlman ümməti yaşayır. Orada oranın lideri, Türkiyənin lideri, Prezident Erdoğan elə son vaxtda yaman bu şeyə qarşı, İsrailə qarşı çıxışlar edir. Amma fakt əməldə isə altdan-altdan İsraillə iş birliyi görür. Türkiyə gəmiləri gedib Yunanistandan, Kıbrıstan yük daşıyır. Demək İsrailə. Sizcə Türkiyə xalqı, amma biz görürük ki, gedib etirazlar eləyir, gürbəcür məsələlərə əl atırlar. Hətta orada mollaları, o biri var, o çox belə hoca, çox belə qeyrətli kişidir, türmədən də, zindandan təzə çıxıb. Bunlar hamısı Erdoğana qarşı, Türkiyənin İsraillə dostluq siyasətini yürütməyinə qarşı çıxış edirlər. Sizcə
Türkiye'de vaziyet necədir? Yani bunlar göze kül firmayla ne demek istediler? Ve Türkiye'de sözün asıl manasında sözden amele keseceği mi? Buyurun. Türkiye çetin bilirim. Yani sözden amele keçebilir. Türkiye'de kuruluş yani asılı kuruluştur. Ben onu həmişə müqayisə edirəm. İndi İranda quruluş dəyişilməyəydi. Hakimiyyət dəyişiləydi İslam inqilabı zamanında. Yəni belə bir cəhdlər də olmuşdu. Yəni gəldilər, təklif eləyirdilər ki, şah məşrutə olsun, qalsın yerində, həmən quruluş qalsın. İndi inqilabçılara da bu hökumətdə səhmi verilsin, onların payı olsun. Belə bir zəddar. Yəni İranda da həmən quruluş qalsaydı, indiki İran o inqilabı hökumət ki vardı, inqilabı quruluş ki vardı, onun mövqeyini heç vaxt o daşıya bilməzdi. Türkiyədə də vəziyyət belədir. Türkiyədə yalnız o uxarı qat dəyişibdi. İndi seçkilər yolu ilə o layiklər keçdilər kənara. Erdoğan'ın o AKP hakimiyyəti uzun illərdən 25 ilə yaxındır hakimiyyətdədir. Ancaq bu yuxarı səthi qatda dəyişiklikdir. Bunun quruluşu dəyişilməyibdir. Yəni bir inqilabi dəyişiklik Türkiyədə lazımdır ki, o qərbə, NATO-ya, oranın o sisteminə, oranın təhlükəsizlik sisteminə asıllığı Türkiyədən yəni yuyub ata bilsin. Maraqlıydı bu elə son günlərdə Erdoğan hədələyirdi İsrail'i ki, necə ki bir gün Qarabağda əndik, Libyanı tutduq və bir gün də Filistinə düşə bilərik. Onda ayı Erbakan'ın oğlu bu Fatih Erbakan yadımda qalsa adı. O da deyib biz biraz ironiyayla da cavab vermişdik. Biz bunu eləyə bilməyəcəyik. Çünki biz girməmiş Filistinə kürəcikdən onlar məlumatı alacaqlar. Türkiyənin öz içində. Yəni Türkiyənin öz içində NATO'ya, İsrail'in təhlükəsini qoruyan bazalar vardı. Belə bir vəziyyətdə Erdoğan kimilərin yəni ləfzdə gəlib İsrail'i hədələməsinin heç bir dəyəri yoxdur. Yəni əsassız bir hədələmədir. Əgər istəyirlər həqiqətən İsrail'ə və Qərbin xəbis bu siyasətlərinə qarşı çıxarlar, Türkiyənin bu asırlılığını o köklü asırlılığını aradan qaldırmaq lazımdır. Birinci bu bazalar yığışdırılmalıdır. Yəni Türk xalqının istəyi də budur. Yəni deyirlər axı biz İsraili qoruyan kürəcik bazası bizə nəyə lazımdır? Amerikanın maraqlarını qoruyan incirlik bazası ki, daim Türkiyəni dərdisər altında saxlayıbdır, nəyə lazımdır? Türkiyə belə bir vəziyyətdə, kölə bir vəziyyətdədir və onun heç nəinki hərbi cəhətdən təhlükəsizlik sistemləri baxımından heç azacıq ticarətdə də eləyə bilməli dəyişiklik eləyə. Sanksiyalar tətbiq elədir. Prezident imzalayıbdır, Erdoğan imzalayıbdır, onu televiziyadan göstəriblər. Ancaq o sanksiyaları tətbiq eləyə bilmir. Yəni yüz cürə Türkiyənin özündə dəlik deşik aktarıb tapırlar, həmənləri dövrəliyirlər. Həmən mallar ki ötürürdülər, indi biraz bəlkə uzaq yoldan ötürürlər yenə də İsrailə. Türkiyə asılı quruluşa malik olduğuna görə çox təəssüflə. Bu asılı vəziyyətdə Türkiyə heç vaxt müstəqil bir ölkə kimin İsrailə, Amerikaya həqiqi bir yəni mövqe sərgiləyə bilməyəcəkdir. Bunlar da yəni zahirdə yəni oyunbazlıqdır. Bunu indi Türkiyə xalqı da bilir. Bizlər ki İranda çoxdan da bunu bilirdik. Artıq Türkiyənin özündə də bunu başa düşüblər və hökumətə çox bel bağlamırlar. İndi Türkiyə xalqı İsrailə addım atmaq üçün özü hərəkətə keçir. Bəzən görürük ki, türklər özləri durub gedirlər, istəyirlər İsraildə, Qəzzada. Elə necə, yəni Filistinlərin yanında orada İsraillə mübarizə eləyirlər. Çünki öz hökumətlərinə güvənə bilmirlər, inana bilmirlər. Və Türkiyənin öz içində də bir qədər də, yəni qüvvət-qudrət tapsa bu xalq, inşallah Türkiyənin öz içində, necə ki İranda İran xalqı gəldi, İsrailin indi o ad da heç ölkə də deyil, dövlət də deyil. Ona indi zahirdə verilmişdi səfirlik, onu aldı verdi Filistinlərə. İnşallah Türk xalqı özü bu işləri görəcəkdir. Onun orada adını xəbis sinis rejimi adını daşıyan konsulluğu,
səfirliyi, onun təhlükəsini təmin edən bazıları xalq özü inşallah bir gün gün olacaqdır ki, bunları gedib tutub alacaqdır və qovacaqdır İsrailləri. Və o gün olanda bəli, türklərin də bu cür mövqeylərinə inana biləcəyik inşallah. Bəs maraqlısı budur ki, sizin sözünüzə qulaq asandan sonra o faktları ki deyirsiniz, bu dəhşət deyə bir dövlət üçün. Bu dövlət, belə bir dövlət özünü müstəqil saya bilməz. Amma yenə də Azərbaycan analitikləri, siyasi icmalçılar ağızlarını açan kimi Sayın Erdoğan və bizim böyük türk dövlətimiz, türk qardaşımız, yəni Türkiyəni o qədər təriflirlər ki, ya bu Türkiyəsiz bu region məhv olub çıxıb deyə bilər. Ya Türkiyə elə bir böyük dövlətdir, qüdrətli dövlətdir. Biz istərdik ki, olsun, amma fakt bu belə deyil axı. Sizcə bu Azərbaycanlıda bu analitiklər nəyə görə bu cür mövqe sərgiləyirlər? Və bunlara bu işi kim tapşırıb? Azərbaycanda yəni həqiqi media yoxdur. Bunu siz də bilirsiniz, biz də bilirik. Yəni orada bu analitik adı ilə şəhərçi, siyasi, politolog adı ilə danışanların yəni başdan ayağa hədərən-pədərən danışmaları, bəsit fikirləri çox gülüşlə doğuran bir məsələdir. Yəni kənardan baxan həqiqətən biraz təəccüblənir ki, belə ölkə də ola bilər. Belə ölkə olanda belə media da ola bilər axı. Hər gün yəni ona bir hər dedilər o tərəfə yəni özünü yönəldəcəkdir. İndi bu İsrail-Türkiyə məsələsində də hələn Türkiyə ağa-ağa deyil də hər gün onu böyük ərbab sayırlı özlərinə, Sayın Erdoğan, Sayın Türkiyə. Həmən bu son günlərdə gördük. Əsas ərbab ki, siyunistlər olanda orada başqa bir əmr eləyəndə Türkiyəni də sövürlər. Hələn Türkiyənin prezidenti Erdoğan o sözü ki demişdi bir balaca ki necə oldu bir günün anında Qarabağda indiyimiz kimi, Liviyada indiyimiz kimi, Fələstində də inəcəkdir. Boş bir sözüdür əlbəttə. Ancaq buna görə, görün Erdoğanın özünə nə qədər söz yağdırdılar. Nəyə, nəyə? Çünki siyunist rejimə xoşa gəlməyən bir cümlə demişdi, balaca bir cümlə demişdi. Həmən Erdoğan ki sayınıdır, həmən Erdoğan ki bunlara böyük qardaşıdır. Onu pis-pis sözlərlə söylədilər, biabır elədilər. Çünki ondan başqası, ondan önəmli olan ərbab, ondan önəmli olan bunlara o sayın əmr eləmişdi. Siyunistlərin xoşuna gəlməyən bir söz deyilmişdi. Bunlar siyunistlərin müdafiəsinə görə Türkiyəyə bu cür müxtəlif sözlər dedilər. Mən elə bir gün oxuyurdum birini o Azərbaycan qəzetində ki, tamam Erdoğanın dediklərinin hamısını yalan adlandırmışdı və yəni biz Türkiyədən bunu gözləmirdik. Əgər sağ əli nəsə verir, sol əli onu bilməməlidir. Biz özümüz Türkiyəyə nə qədər xidmətlərimiz olub. 100 milyon dolları fəqət Türkiyənin zəlzələdən kənar, yəni əziyyət çəkənlərinə kömək elədik, pul verdik, onlara min evlik, şəhərcik dikdik, heç bunları demədik. Siz niyə bəs gəlib bunu deyibsiniz? Xop, belə bir vəziyyətdə, yəni demirəm Türkiyə asılı bir vəziyyətdədir, özü qərar qəbul eləyə bilmir. Bu 100 qat Azərbaycana aiddir. Ondan qat-qat ciddi vəziyyətdə Azərbaycan oyuncaq bir vəziyyətdə idarə olunur və ona görə də bunun mediyası da belə bir media ola bilər. Yəni heç mütləqa ciddi bir media Azərbaycanda yoxdur, qalmayıbdır. Azacıq İslamçıların bəzi mediyaları vardı, onları çox təəssüflə hamısını qapatdılar, bağladılar. Onları dediyən ki, saldılar, zindandadılar çoxları. İndi və Azərbaycanın mediasının belə yəni İsrailin tərəfini tutmaq təbiidir. Yəni qul kimi istifadə edirlər. Nəinki Azərbaycan mediasından, Azərbaycanın hökumətindən. İndi hökumətini gördünüz keçən illərdə nə vəziyyətə saldılar. İsraildə səfirlik açmaq üçün, yəni bir qeyri legitim səfirlik açmaq üçün gəldilər. İran kimi dövlətlə öz əlaqələrini pozdular. O cür oyun bəzədilər. O cür bir nümayişkarına diplomatları götürdülər, İsrailin xoşu gəlsin deyə apardılar. Ki nədir, nədir? Məsələn, bunu İsraillər biraz pozun versinlər ki, hə, görün Azərbaycan, Şia Azərbaycan bizdə səfirlik açdı. İran Şiasində səfirliyini bağladı. Yeganə mənim, yəni, xeyri İsraillərə bu idi. Bunun pozun ləfzdə verə bilirdilər, yəni təbliğatda. Həmən Azərbaycandır, yəni bunu oynadırlar, pis də oynadırlar.
çox təəssüflə. Azərbaycan da bu İsrailin bir oyuncağına təbdil olubdur və bu oyuncaq vəziyyətində heç də ciddi qərarlar bundan gözləmək olmaz və çox təəssüflə həmən İsrail həmən Azərbaycanın ərazisindən İrana qarşı çoxlu istifadələr, sürü istifadələr eləyibdir və İran yalnız Azərbaycan xalqına görə bunlara indiyəcən göz yumubdur. Bu da bunun da bir limiti olmalıdır. Mən özüm İranda bunun tənqidçisiyəm. Düzdə Azərbaycan xalqı bizim canımızdır, ciyərimizdir. Biz birik, yəni Azərbaycan xalqı bizdir. Necə İsrail gəlib bizim öz ərazimizdən, İranın bir quşasından istifadə edib İrana bir zərbə vursa, həmən quşa da tapdalanmalıdır. İranın öz quşası olsa, öz ərazisi. Tapdalanmalıdır ora İsrailin istifadəsinə keçdə. Azərbaycan da elədi. Azərbaycan da bizim düzdür, ciyarımız, canımız. İranın la belə mənəvi cəhətdən bir quşasıdır. Amma İsrailin ixtiyarında olan mütləq ora tapdalanmalıdır və İsrailin nökərləri cəzalandırılmalıdır. Azərbaycanda da, İsrailin özü də. Bəli, elədir. Bilirsiniz, Azərbaycanın bütün sərhədləri, yəni deyək, Talış zonasından tutmuş Qarabağacan, İsrailin nəzarəti altındadır. Bunu bilməlisiniz. İsrail də Azərbaycanın qara gözünə aşiq deyil, müsəlmanların qara gözünə aşiq deyil ki, bu sərhədləri öz nəzarəti altına götürür. Bunu nəyə görə götürüb, bunu daha avam adam da başa düşür. Və mən sizinlə əvvəl danışmışdım, istəyirəm ki, gələcəkdə siz bu işin mütəxəssisi olduğunuz üçün məxsusən Gülüstan və Türkmənçay sülh müqavilələri barəsində bizim silsilə söhbətlərimiz olsun. Bu barədə biz bərnaməni ancaq ona həsr eləyək və insanları maarifləndirək ki, bu müqavilələr hansı vəziyyətdədir indi və bu müqavilələrə cavabdi olan dövlətlər, həm Rusiya, həm İran bundan sonra nə eləmək hüququna malikdirlər, nə eləyəcəklər, istərdim ki, bu barədə gələn söhbətlərimizdə büsbütün bundan danışaq. İndi isə mən istəyirəm ki, keçim növbəti suala. Növbəti sual da ondan ibarətdir ki, bildiyiniz kimi Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi imzalamaq istəyirlər. Demokratiya və delimitasiya məsələsini həll eləmək istəyirlər. Bu işlər hələ belə qalıb və son xəbərdə gördüm ki, Azərbaycan tərəfinin bu işdə məsuliyyət daşıyan şəxsi bəyan eləyib ki, bizim Ermənistanla sülh müqaviləsi imzaladığımız indiki vaxtda o punkt ki var Zəngəzur dəhlizinə aiddir, biz o punktu oradan götürürük, o punkt müzakirə olunmayacaq bizim münasibətimizdə. Bizim müqaviləmizdə onu saxlayırıq sonraya. Acaba bu nə məsələdir? Nəyə görə bunu sonraya saxlayırlar? Məndə başqa bir məlumat da var ki, gələn il artıq İlhamı məcbur edirlər Azərbaycanı ki, Zəngəzurda müharibəni başlasın. Buyurun, bu barədə istəyirəm sizin bilgiləriniz bizə çatsın. Bilirsiniz, o Zəngəzur koridoru ki deyilir, o Azərbaycanın öz planı deyil ki, Azərbaycana əmr edilmiş ingilislərin planıdır əsasən və sinus müşavirlər ki barədir İlham Əliyevin. Onlar Türkiyənin, Erdoğanın, yəni bunların planıdır və bunu da indi Azərbaycan öz ixtiyarında deyil ki, bunu bir gün bu bəndi o noyabr bəyanatından çıxarsın, bir gün o əlavə eləsin. Buna o tərəfdən icazə verilsə, eləyəcəklər, çıxaracaqlar, icazə verilməsə çıxara bilməyəcəklər. Yadınıza gəlir, keçən illərdə ya, o İran dirəndi ki, biz qoymarıq buranı jeopolitik dəyişə. On zamanlarda İlham Əliyev özü azacıq bir növ bundan vaz keçdi. Hətta bir o çıxışlarında da bunu bildirdilər. Ancaq Erdoğan o tərəfdən dedi ki, xeyr,
bu Zengezur yolundan biz vaz keçə bilmərik. Erdoğan deyəndən sonra İlham Əliyev də qayıtdı öz yerinə, öz mövqeyinə, qabaqki mövqeyinə ki, bəli, bu mütləq icra olunmalıdır, ya dillə icra olunacaq, ya zorla, ya zor tətbiq eləyəcək. Yəni, müxtəlif bölhələrdə buna cəhd elədilər də, hətta ordu orada müstəqər elədilər ki, bu tərəfdən Türkiyə, bu tərəfdən Azərbaycan bura hücuma keçib, buranı alsınlar Ermənistandan və bunu ancaq İran hər bir vasitə ilə bunlara bildirdi ki, bu olası deyil, biz bunun müqabilində möhkəm dayanmışıq, dayanacaq. Bəzi İranın o hərbi manevrləri də oldu ki, elə buna görə idi. İndi bu məsələni də əgər bir illik də, yəni dondurmaq istəyirlər, yox, bir neçə illik dondurmaq istəyirlər, o bəndi o müqavilədən çıxarırlar ki, güya ki, o sərhədləri müəyyənləşdirə bilsinlər, bunları zahirdə eləyəcəklər. Ancaq bu üçün NATO-nun planıdır. Biz heç ora Zəngəzur koridoru da demirik. Deyirik oranın NATO-nun Turan koridoru. Özləri də yazırlar da, türklər də yazırlar medialarında, Azərbaycanda da o cığal türkçülər, onlar da yazırlar, türk yoludur bura. İndi bu türk yolu çün İngilisin planıdır, çün NATO-nun dediyi plandır. Buna heç vaxt bundan vaz keçməyəcəklər. İndi bəzən məcbur qalıb onu donduracaqlar, dondursunlar. Biz də elə onu istəyirik. Yəni, İran mütləq bunun qabağındadırlar. Bunu daimi dondurmaq lazımdır, daimi bundan vaz keçməlidirlər. Və bu da bir növ onların hələ bu məsələdə indi müxtəlif səbəblərə görə hələlik təslim olmalarının nişanəsidir. Bu, bizə sevindiricidir, yaxşıdır. Ancaq buna inanmırıq. Ta türkçü cəryanı vardı. Ta pantürkizm hakimdir Türkiyədə, Azərbaycanda. Ta xəbis İngilis bu pantürkizm cəryanından istifadə edir bu regiondaki. Bu da həmişəlikdir. Biz inşallah ki, İmam-ı Zəmanın zuhuru ilə bunların hamısını bu süpürüb ataq və qalmasın belə bir fitnələr. Bunlar olan halda bu fitnələr də öz yerindədir. Bunu müvəqqəti dondura bilərlər də, o bəndi də hələ çıxara bilərlər də müqavilədən. Ancaq sülh müqaviləsinə gəlincə də artıq tamahlıq olana qədər bu sülh müqaviləsi də ciddi bir müqavilə olmayacaq və bəlkə də heç bağlanmayacaq. Hələn bir il bundan qabağıdır. Belə danışırdı İlham Əliyev ki, elə həftələrin sözüdür. Bu, yaxın həftələrdə bu imzalanacaqdır. Sonra həmən zamanlarda mən elə bu müsahibələrimin birində dedim ki, bu İlham Əliyevin arzuladığıdır, istədiyidir və bu madam ki, onun artıq tamahlığı vardı, sərhədləri istir dəyişə, filan kəndə, filan obaya, filan yerə, hansısa yüksəkliyə onun gözü tikibdir, indi onu istəyir Ermənistandan qoparda, bu sülh olmayacaqdır ki, bu, yəni təhmili bir sülh, ona sülh də demək olmaz. Yəni, burada zorla bir şeyi tətbiq eləyələ və onun adını sülh qoyələ, bu da olası deyil. Həm Azərbaycanın öz tərəfindən, həm Ermənistan tərəfindən həqiqi sülhə bir maraq olmalıdır. Həqiqi maraq olmadı. İndi belə bu düşmənçiliyi xüsusən bu 20-20 müharibəsindən sonra, İkinci Qarabağ müharibəsindən sonra düşmənçiliyi bu xalqlar arasında o qədər şiddətləndirdilər, onu kökləndirdilər. İngilislərin də siyasəti idi bu ki, o bir-birinə inamsızlıq qat-qat artıbdır. Yəni ermənilərdə əgər keçən illərdə 10%, 20%, 50% inanırdı ki, Azərbaycanla sülhə gedə bilərik. Ələn də bu yoxdur. Ermənilər mütləq inana bilmirlər. Çünki bu tərəfdən daim düşmənçilik gördülər, daim hədə gördülər, hücuma keçmək siyasəti gördülər. Bu tərəfdən Azərbaycanın özündə də çox təəssüflə, yəni İngilis siyasəti əsasında, pan-türkizm siyasəti əsasında bu nifrət, yəni yaymaq siyasəti daim mediyada bu püskürürlər bunu. Xalqın daim qulağına bunu fırçıldayırlar ki, bizim düşmənlərimiz var, biz burada düşmənlərin ortasında qalmışıq. Yəni bu Azərbaycanda madam ki belə bir təbliğat gedir, daim düşmən axtarışında olan təbliğat gedir, o da yalancı düşmən. Yəni bir tərəfdən erməniləri yəni, keçmişdə düşmən bilirdilər, indi bunu yavaş-yavaş sirayət verirlər ki, İrana tərəfdə. Yəni belə bir siyasət olan yerdə sülhdən danışmağa çox da dəyməz, zahirdə bəlkə bağlanacaqdır. Ancaq madam ki, bu İngilislərin aləti olan və öz həyatını müharibədə bu cür çaxınaşmalarda, böhranlarda görən pan-türkizm cəryanının
ünsürləri hakimiyyətdədir buralarda. Burada həqiqi sülhü biz görə bilmərik onlar olan halda. Onları xindi xalq inşallah ki Azərbaycanda da özü bir qüvvət, qüdrət tapa bilər. Burada həqiqi Azərbaycanın özünə münasib, özünə yaraşan, özünə həqiqətən münasib olan bir quruluş, bir hakimiyyət burada gələ, hakimiyyətə ki dostunu, düşmənini tanıya, onu da bəli sülh də eləyə biləcəklər, həm ermənilərlə, həm başqaları. Bəli, çox doğru. Demək, Zəngəzur dəhlizi bu arada da sizdən soruşduq. İndi də dediyiniz kimi xalqlar arasında düşmənçilik toxumu səpmək. Bilirsiniz, Azərbaycanda ləzgilər, talışlar kompakt yaşayır. Tatlılar kompakt yaşayır. Hər sən ki, indi onlarda asimilasiyada olanları da çoxdur. Elə talışlarda da asimilasiya olanları çoxdur. Ləzgilərdə də. Yəni, bu siyasət davam edir. Yəni, başqa xalqları demirəm, avarı, başqası başqa xalqları. Talışlar barəsində Azərbaycan hökuməti son zamanlar yaman narahatdır və Nurzəli Məmmədov kimi bir alimi, sakit adamı, fağır adamı, elm adamını zindanda öldürdülər, talış idi. Sonra Fəxrəddin Abbaszadəni baxmayaraq ki, o Azərbaycan vətəndaşı idi, amma müəyyən yollarla onu Azərbaycana gətirdilər. O Rusiyada yaşayırdı, gətirdilər onu, zindanda öldürdülər. Eşitdiyimə görə onu ritualla öldürdülər. Özəl Şuşanı alan günü onun qanını təmiz soğururlar bədəndən, damarlarını vururlar, öldürürlər. Sonra indi də sakitləşmişdi diyara, daha heç kimi zindanlanmırdılar. İndi də bizim bir cavan uşağımız Minskdə yaşayır, tədqiqatçı alimdir. O da sizin kimi tədqiqatçıdır, amma onun profili biraz başqa cürəb. O xalqları tədqiq edir, siz isə siyasi, geosiyasətlə məşğulsunuz. O bir talışları yox, həm də çoxlu xalqları, Çin xalqlarını, türklər barəsində də onun əsərləri, milləri tərcümə edib. İndi o İqbal Abilovu evinə gəlib qonşusu, qohumunun əmisinin toyuna, oğlunun toyuna. Toydan gedəndən sonra onu zindan ediblər, 4 ay ona qəti imkan tədbiri seçilir onun haqqında və ona vətənə, nə bilim, xəyanət, olan millətlər arasında, nə bilim, cürbəcür maddələr onun üstünə qoyublar və onu artıq 4 aydan sonra onun məhkəməsi olacaq, elə bilirəm ki, nə bilim, Allah ona kömək eləsin, vəziyyət bu cürədir. Bu Azərbaycan bu cür eləməklə axı bunu da yəni deyirsiniz, ola İsrail əmr edib ki, bu adamı tutasınız. Bu adamın nə günahı var? Bir cavan oğlan 24 yaşında subay uşaq. Bilirsiniz, bu işarəm oldu, yəni pan-türkist cəriyanı öz ixtiyarı öz əlində deyil. Yəni bunu əsasən yəhudilər yaratmış bir cəriyandır. Onun Van Brikimin onun yaradıcıları vardı, yəhudilərdilər. İndi İngilistan gələn əmridir, o kəlan surətdə, böyük bir planda işarə olunubdur ki, bəli, siz burada xalqlar arasında nifaq salmalısınız, bu düşmənçiliyi daimiləşdirməlisiniz. İndi bunlar özləri də yerli özlərinə qərar qəbul edirlər. Yəni, bir gün İqbal Əbilovu gəlir toya, onu həbs edirlər. Bir gün Nuruzəli Məmmədov kimi yəni talış olduğuna görə böyük alimi zindanda o cür çürüdüb, öldürürlər, şəhid edirlər. Bir gün Fəxrəddin Abbaszadəni o cür yəni, aldada ona söz verib ki, səninlə işimiz olmayacaqdır, şəkillə gətirirlər Azərbaycanda və bu cür xain əməl edirlər, onu həbs edib və öldürürlər və xüsusilə onun ölümünü də, onun şəhadəti yetirməsini də gətirirlər, çalırlar ki, məsələn, Şuşanın azad olunmasına günü və mənim yadıma gəlir onu o tərəfdən özləri, öz xəbis əməlləri ilə o cür amidanə şəhid elədilər. Bu tərəfdən də deyirlər, hə, görün, Fəxrəddin Şuşanın azad olunmasından görə ürəyi partladı, öldü. Yəni, belə bir siyasət, çirkin bir siyasət aparırlar. Düzdür, bunun xırça, o xırda para qərarlarını, yəni birini toya
gəlib də onu gedib həbs eləmək ilə, ona da bilavasitə İsraildən, Türkiyədən, İngilizdən əmr lazımdır. Və bunlar elə kölə olublar, yəni bunları yəni o əsas istiqaməti veriblər bu yerli türkçülərə, yerli pantürkçülərə və bunlar o deyir, o tərəfdən deyirlər sən get ki ilə börk gətir, bunlar gedib baş gətirirlər, o cür eləyirlər. Həqiqətən belə bir qullara çevrilirlər ki, indi görürlər ki, İngilisin, türkçülərin, pantürkizmin, İsrailin xoşu gələcəkdir və onun daha qat-qat artığını eləyirlər və bu cür əməlləri törədirlər. Bəli, bunu demirək ki, İsraildən elə dedilər ki, İqbal Ağabeyev, bu da həbs edin ona, Netanyahu əmr imzalamayıbdır. Xeyr, bunlar, məsələn, İlham Əliyevin son çıxışına, mediyinə oturanda, çıxışına baxanda, mən o tərəfdən görürdüm. Yəni, bunu o videolarda da, özlərinin çəkdiyi televiziya görüntülərində də görsənirdi. O, Berində Şafir ki, o cür o, yekə boyu ilə oturmuşdu bu cür başını tərpədib təyin edir. Bəli. Yəni ona bir daha da bir baxın. İnşallah göstərin onu televiziyada da. Yəni o görür ki, hə, Şaferin xoşu gəlir. Bir qədər də irəliyə gedirdi danışığında. İrana yenə də orada hücum, yəni bir ləfzi həmlələr eləyirdi. Və orada deyirəm, görür ki, onun xoşu gəlir. İsrailli sevinistin xoşu gəlir. Bir qədər də artığını eləyir. Yəni bunlar da belə bir fenomenlərdir. İndi biz Qarabağı Azərbaycan deyir, nə, mən özüm azad eləmişəm, öz igidlərim orada şəhid olub, nə eləyiblər. İndi son günlərdə o Erdoğanın çıxışı bir etiraf, böyük etirafıdır. Uzun illərdir biz bunu deyirdik, ama türklər gəldilər burada, hərbi müdaxilələri oldu, sinislərin hərbi müdaxilələri oldu, iştirakı oldu və təkfirçilərin. Hamısını danırdılar. İlham Əliyev yekə-yekə danışa-danışa gəlib orada buanı, İsrail buasını sığarlayıb deyirdi. Bir fakt göstərdim, bir dokument göstərdim mənə. İndi dokument Erdoğanın özü tərəfindən göstərilibdi. Bu təkfirçilərin orada olmasını sabah yenə də Erdoğanın tərəfindən, təkfirçilərin tərəfindən özləri göstərəcəklər. İndi niyə belə nigarançılıq içindədir rəsmi Bakının məqamatı? Sinislərin özləri tərəfindən göstəriləcəkdir. Yəni, bunlar istifadə eləyirlər. Ancaq yeri gələndə, məqamı yetişəndə özləri bildirəcəklər, elan eləyəcəklər və Azərbaycan hakimiyyətini, indi hakimiyyət də demək olmaz, Azərbaycandakı olan qurlarını pis vəziyyətə tutacaqlar. İndi bunların hamısının təyidini biz o tərəfdən də görəcəyik. Bəlkə deyilə gələn illərdə özləri bir dokument müntəşir elədilər ki, bəli, talışların bu başına açılan bu vəziyyəti, şiələrin başına bu açılan bu vəziyyəti mən, İsraildəki filan məqam bunu mən əmr eləmişdim. Bu olacaqdır, bunu görəcəyik. Bəlkə də elə onun da şahidləri özləri tərəfindən ifşa olayacaqdır deyəcəklər də. Mütləq bu, yəni aydın məsələdir ki, talışların başına açılan bu oyunlar, bu faciələr şiələrin başına bu indi zindanları doldurublar. Bu İsraildən gələn əmridir, Pantürkistindən gələn əmridir, İngilizdən gələn əmridir. İndi bunun hökmən deyil ki, Aztevi gəlsin bunun bu o əmrinin imzalanmasını da göstərsin. Bunun gələnlərdə, necə ki, bu son günlərdə Erdoğan bu cür biabırçı vəziyyət düzəltdi bunlara və indi qalıblar içində, hey, hər gün yazırlar ki, bəli, bu müharibənin komandanı sən deyildin Erdoğan, bizim baş komandanımız İlham Əliyev idi, orada nə 97 min nəfər bizim hərçibimiz vardı, bunlar adıyla Qarabağı azad edilər, Türkiyənin ordusu deyildi. Bunu nə qədər desələr də Erdoğan sözünü deyibdi, ifşa eləyibdi. Bunun buna oxşar ifşa sinislər tərəfindən də gələ bilər. Təkfirçilərin, Daişin tərəfindən gələ bilər və onda pis vəziyyətdə düşəcək. Bəli, Erdoğan böyük kozur verdi həm ermənilərin əlinə, həm dünyanın əlinə ki, sözün əsl mənasında onlar Erdoğanın sözü ilə, sənədləri ilə. Erdoğanın yeganə düz sözüdür əlbəttə bu. O yalan çox danışır. Ancaq bu düzüdür. Bunun biz məlumat əsasında deyirdik ki, ağa, türklər həmən zaman idi ki, Bəxtiyar Ersoy'u gətirdilər, Nəcməddin Sadıqovu çəkdilər gənərək. O, biz bunların məlumatını əldə elədik də, deyirdik. Ya təkfirçilər gətirdilər orada müharibədə istifadə elədilər, o baş kəsmək cəryanları var idi. Onların yəni, məlumatı var idi bizlərdə deyirdik. Sinislərin burada bu Azərbaycan adı ilə müharibədə olduqlarını deyirdik. İndi Xəzər dənizində Azərbaycan bayrağı ilə sinislərin orada olmasını deyirik. Və bunlar faktdir, bunların məlumatı bizim əlimizdədir. Bunlar
günü gələcəkdir ki, düşmənlərimizin özlərinin etirafı ilə də üzə çıxacaqdır. Necə ki, indi bu türklərin orada olmasını Erdoğan özü açıqcasına eylem elədi və Elham Əliyevonun mediyası da nə qədər atılıb düşsə də daha onu təksib eləyə bilmirlər. Heç Erdoğanın özünə də heç bir giləylik də eləyə bilmirlər. Elədir. Burhan qardaş, mən sizlərə minnətdaram ki, artıq bir saatdir söhbət edirik. Əgər əlavə söhbətiniz yoxdursa var, deməyə sözünüz. Çox sağ olun, minnətdaram ki, şərait yaratdınız, bəzi söhbətlər deyilsin. İnşallah ki, bunların deyilməsi ilə bizim xalqımızda, Azərbaycan xalqında hamı da bu agahlıq bir qədər də artsın və bu zalimlərə qarşı, bu zalimlərin nökərlərinə qarşı müqavimət bir qədər də güclənsin inşallah. Çox sağ olun, mən də tamaşaçılara xatırlatmaq istəyirəm ki, bugünkü söhbətimizin əziz qonağı, müsahibim, siyasi icmalçı, tədqiqatçı, qafqazşünas, böyük mütəxəssis ustadımız, jurnalist, qardaşımız Burhan Həcməti idi. Biz ona minnətdarıq. Çox sağ olun. Allah amanında. Xuda hafiz. Şahovun, tolu şahovun, in sevzemin hatuluş istun, anlaştı halimun, Ozod vatan, ozod vatan, ozod vatan, ozod vatan. Ashta sarbazimun, marzi sunimun. Sərzəmini fərzəm, amə canimun Həştəyimə vəşimun, dəyə canimun Bandı qovişanimun, haymironimun Azad vətən, azad vətən Azad vətən, azad vətən Azad vətən, azad vətən.